Şəkidə qarşıdan gələn bələdiyyə seçkiləri ilə bağlı müraciətlərə baxılmasına həsr olan regional seminar müşavirə keçirilib. Mərkəz Seçki Komissiyasının təşkilatçılığı ilə keçirilən müşavirənin məqsədi dairə seçki komissiyalarının ekspert qrupunun müraciətlərə baxılması ilə bağlı məlumatının artırılması, praktiki vərdişlərin gücləndirilməsi və vətəndaşların seçki hüquqlarının daha səmərəli təmin olunmasıdır. Seminar iştirakçılarına seçkilərlə bağlı qanunvericiliyin əsasları, xüsusən seçki məcəlləsinin əksini tapan şikayət vermək hüququna malik subyektlər şikayətin obyektiv forması və məzmunu, seçki hüquqlarının pozulmasına da şikayət verilmə müddəti, şikayətə dair qərar qəbul edilməsi müddəti, eləcə də müraciət və şikayətin qəbul olunmasından sonra növbəti prosedurlar ətraflı və praktik şəkildə izah edilib.